Deməli burada qalmışdıq müəllimlər. Deyir, ədədi 130-a böldükdə qalıqda 91 alınıb. Bu ədədi 13-ə bölsək qalıqda neçə alınır? Baxıram ki 130-un içində 13 var. Düzdür, 10 dəfə düşür. Ona görə bu 130 məni maraqlandırmır. Mən 91-ə baxıram. Həmin dəqiqə nə edirəm? Qalığı, yəni 91-i bölürük 13-ə. Böləndə nə qədər düşür? 7 dəfə. Qalıq qalır? Yox. Məndən nə istəyir? Qalıq istəyir. Ona görə olacaq nə? Qalıq qalmaz. İndi gəlin bu məsələmizə baxaq. Çox maraqlı məsələdir. Deyir ki, ədədi 2-yə böldükdə qalıqda 1. Bax, 2-yə bölüb qalıqda 1. 3-ə böldükdə qalıqda 2. 4-ə böldükdə qalıqda 3. 5-ə böldükdə qalıqda 4. 6-ya böldükdə qalıqda 5. Yəni, fikir verin bütün qalıqların üzərinə. Bir gəlsəm, o verilən böldükdəyə bölünər də. Yəni, qalığın üzərinə bir gəlsəm, 2-yə bölünər. Qalığın üzərinə bir gəlsəm, 3-ə bölünər. Bax, qalığın üzərinə bir gəlsəm, 4-ə bölünər. Qalığın üzərinə bir gəlsəm, 5-ə bölünər. Qalığın üzərinə bir gəlsəm, 6-ya bölünər. Düzdür. Deməli, hamısında bir çatmır da. Düzdür, bir əksikdir. Deməli, nə edirik? Yazırıq əkub. Əkub. Hansını ki, böldükdə deyir, ha, onları yığırıq. Bax, birinci yazıb 2-yə, 3-ə, 4-ə, 5-ə, 6-ya. Düzdür. Yazırıq 2-yə, 4-ə, hə, 3-ə də deyib. 3-ə, 5-ə, bir də 6-ya. Bunları əkub axtarırıq. Deməli, görürük ki, neçə dənə ədəddir. Baxıram, 5 dənə ədəddir. Bunun əkubu mən necə seçirəm? Bunu biz yenə də seçə bilərik. Sadə vuruqlarla. Ancaq sadə vuruqlarsız da həll eləyə bilərik. Deməli, baxıram ki, ən böyük ədəd burada neçədə? 6. Düzdür. 6 ilə 5 sadə, qarşılıqlı sadə ədədlər də düzdür. Yəni, onların hər ikisində bölünən bir ədəd var? Yox. Düzdür mü? 6 ilə 5-i, 6-ın 5-i vuranda eləyir 30. Baxıram ki, 30 hamısına bölünür, 4-ə bölünmür. Düzdür. Deməli, 4-ə bölünməsi üçün 30-u nə edirəm? Vururam 2-yə. Eləyir 60. Deməli, 60 bunların hamısına bölünür. Deməli, əkub neçədir? 60-dır. Axı, biz dedik ki, hamısında 1 çatmırdı. Düzdür. Ona görə 60-dan da o 1-i çıxırıq. Yerdə qalır 59. Başa düşdünüz. Bax, indi sadə vuruqlarla əkubun tapılması. Birinci, elə sadə ədəddir. 2. Üçüncü də sadə ədəddir. 3. 5-də. 6 ilə 4-ü sadə vuruqlara ayıranda. 4-ü ayıranda. 2, 2, 2, 1. Düzdür, sadə ədədləri ayırıq vuruqlara. 6-ını ayıranda. 2, 3, 3, 1. Düzdür mü? Aha. Yəni, 60-ın tapılma qaydasını deyirəm. Amma sizə qaranlıq qalmasın. Deməli, neyini? Ən böyüyü 6 deyil. Demişdim ki, ən böyüyü 6-nı vururuq özümüzdə olmayanları. Məndə 1 dənə 2 var. Xeyr ola, 4-də 2 dənə 2 var. 11 dənə 2-sini alıram. 6 vuraq 2. Axı, məndə 5 yoxdur. Hə, bunda var. Deməli, neyinirəm? O 5-i də alıram. Məndə 1 dənə 3 var. Onda da 3-ün özündə də 1 dənə 3 var. Ona görə götürmürəm. Məndə 1 dənə 2 var, 2-nin özündə də 1 dənə 2 var. Ona görə o götürmürəm. 6-nı 2-yə vururam. 12, 12, 5-ə vuranda o deyir 60. Aldığı həmin ədədi. Baxın, gördünüz, elə də çətin deyil. Görə 59 cavab var. Bəli. Deyir ki, bunun da keçmişi. Düz izahını vermişim, qoy yenə verim. Qarandıq. Qalan bir şey olmasın. Deməli, 2 ilə 9-u yazırıq. 2, 9, 2, 0, 3 dənə də 9 verib. Baxaq, bax, 2, 9, 2, 0, 3 dənə 9 verib. Deyir ki, bunu 99-a böl. 99-a bölə. Bax, 99-un üçün 99 bir dəfə. Düzdür. Bu 2 ilə 0 var, o gətirəm həmin dəqiqə bu 1-in yanına. Sonra gedirəm 9-un götürməyə. Axı, 9 görəm 99-a bölünmür, yenə bir dənə 0 atırıq 10 yanına. Düzdür. Yanına bir dənə o 9-u gətirir. 99-un içində 99, bir dənə 99-u çıxıram. Demişdim ki, qalan qalığa, yəni 9
Bir dənə qalıb da. Ona görə də bir dənə sıfır atırıq. Deyim, tamam, qismətdən qalığın cəmi. Sonra gələcəm. 9-u. Qutardı. İndi çox maraqlı məsələmiz var. Ona baxaq. Deyir ki, ana qızından 23 yaş böyükdür. Ana qızından 23 yaş böyükdür. Belə çıxır ki, fərəqi belə qoyaq ki, rahat olsun. Hə, ana qızından 23 yaş böyükdürsə, deməli, burada qoyma, qoy rahat. Anan yaşın ana. Bu da qızı. Qızı. Demir, ana qızına 23 yaş. Ana yaşı x qızın yaşı x olanda ana yaşı olacaq nə? X plus 23 olacaq da, düzdür. Demir, ana qızına 23 yaş. Ana yaşı x olub, qızın ana yaşı x plus 23 olub, qızın yaşı x olub. Deyir ki, ananın yaşını qızının yaşına bölsək, natamam qismət 5 qalıb 3 olar. Ananın yaşı neçədir? Aha, deməli nə edib? X plus 23 ananın yaşını bölə bilər qızın yaşına. Deməli, natamam qismət 5. Natamam qismət 5 qalıq 3 alıblar. Aha, deməli nə alındı? Bizə indi təlini yanladı. Deməli nə edirik? Biz x plus 23 tapanda nə edirik? X plus 23 bərabərdir. 5-i vuracam x-a, olacaq 5-i x. Üstünə gələcəm nəyə? 3-ü. Çünki bölünəni tapanda nə edirdi? Bölünəni natamam qismətə vurub, üzərinə qalığa əlavə edirdi. Buradan da 4x bərabər olacaq 20-yə, x-ə bərabər olacaq 5-ə. Məndən nə istəyir? Ana deyir, neçə yaşındadır? Axı, qızın yaşı 5-dir. Ana ondan 23 yaş böyük idi. Demək, nə edəcəm? 5-in üstünə də 23 gələcəm. Ananın 28 yaşı var. Cavab edir, deyibəndi. Gördünüz necə asanlıydı? Maraqlıydı həmçinin. Sonra dəqiqə vərək götürəm. Sonra o bir məsələmizə baxaq. Deyir ki, 2 ədədin fərqi 31-dir. Böyük ədə kiçik ədədə bölsə, natamam qismət 6 qalıq 1 olar. Deməli, 2 dənə ədəd verib. Ədədlərimi bilmirəm. Birini x qəbul edirəm, birini y. Fərqi deyir, nəyə bərabərdir? 31-ə. Deyir, böyük ədədi kiçik ədədə bölsək. Böyük ədədi kiçik ədədə bölsək. Böyük x götürəm, kiçik y. Natamam qismət 6 qalıq da 1 alınır. Deyir, bu ədədlərin cəmini tap. Tap deyir, tapaq da. Deməli, nə edir? Biz buradan x-i tapanda nə edirdi? X bərabərdir. Bölənin natamam qismətə vururuq. Üstünə qalığı əlavə edirik. Düzdür. Mən x-in yerinə, bax, burada x-in yerinə 6y plus 1 yaza bilərəm də. Düzdür. Olacaq 6y plus 1 minus y bərabərdir 3. Oldu, sadələşdi. Burada 6y-dən y-in çıxanda nə qədər qalır? 5y bərabərdir. Biri o izlatanı olur. Deməli, ədədim çıxırıq da. Düzdür, müsbətdir. Bərabərliyin o izini atanda həmfi ədəzə saxlayın. İşarə dəyişir. Müsbətdirsə olacaq nə? Mənfi. 3-dən 1-in çıxacaq, qalacaq 2-si. Y ilə bərabər olacaq nə? 0,4. Aha, 0,4. Deyir ki, bu ədədlərin, hə, 3-dür yazmışam. Mən də deyirəm, nəyə? Axı, burada deyir, fərqi 31-dir, mən 3 yazmışam. Deyirəm, axı, cavabım nəyə belə alınır? 31 imiş fərqi. Hə, belə deyil. İndi nəyə edəcəm? Burada 31 yazmalıydım. Ona görə tamdan alınırdı. Bax, burada x minus y 3 yazmışdı. Məsələdə mənlə fərqi 31 istəyirdi. Ona görə səhv edirmişəm. Burada 5y bərabər olacaq 30-a, 31-dən 1-in çıxırıq 30. Y-də bərabər olacaq nəyə? 6-ya. Y-im 6-dır. Aha. Gəl, burada rahat həll eləyək. Y-im 6-dır. Götür yerinə qoy. Olacaq nə? X çıxaq 6 bərabər 31-ə. Buradan x-im nəyə bərabər olacaq? 37-yə. Mənə nə istəyir?
Bu ədədlərin cəmi. Biri 37 tapdı, birində 6 tapmışdı. Cəmi necə eləyir? 37-nin üstünə 6 gəlir, cəmi eləyir 43. Gördünüz necə sadədir? Sadəcə olaraq bir dənə O və 1-i yazmamağımız cavabı səhv aparırdı. Sonra deyir ki, atı ilə oğlunun yaşları fərqi 35-dir. Bir yaxşı kimi, ata x-i, oğul y-i demir, fərqi 35-dir. Yazırıq x, çıxaq y, bərabərdir 35-ə. Deyir, atanın yaşını, oğlunun yaşına bölsək, natamam qismət 5, qalıq 3 alınar. Deməli, neyib? Atanın yaşını, oğlunun yaşına bölüb, natamam qismət 5, qalıq 3 alınır. Bir yaxşı qayda ilə. Neyəcəm? X-i tapanda y-i vururam 5-ə, olur 5-y-i, üstünü 3 gəlir. Yəni, bu qayda da, ha, böləni tapanda, böləni. Natamam qismətə vur, üzərinə qalığı əlavə elə. Gətirib bunu, mən x-in yerinə qoya bilərəm də düzdür. Olacaq nə? 5y plus 3, çıxaq y, bərabərdir 35-ə. 5y-nə 2-in çıxanda qalır 4y, 35-dən 3-ün çıxacaq 32. Bax, deyə bilərsiniz ki, müəllimə, nə bilək ki, burada çıxırıq. Bax, burada müsbət 3-dür, düzdür, qabağında plus var. Əgər mən bərabərliyin o üzünə atıramsa, olur, çıxaq 3 olur. Başa düşdünüz. Ona görə 30 gəlir. Y də bərabər olur 8-ə. Tapdım ki, Y-im 8-dir. Y-im 8 isə o bir ədədim neçə olacaq? X çıxaq 8 bərabər 35-ə. X onda nəyə bərabər? 35-ün üstünə 8 gələcəm. Deyəcək 43. Mənə nə istəyir? Mənə... Atanın yaşını istəyir. Atanın yaşı olacaq nə? 43. Sonra ana ilə qızının yaşları cəmi 45, fərqi isə 30-dur. Hə, 19-dur. Deməli, ana ilə, deməli, deyir ki, ananın, ana ilə qızın yaşları cəmi 45-dir. Yazırıq. X plus Y bərabərdir 45-ə. Fərqi isə 19-dur. X minus Y bərabər 19-a. Deyir ki, ananın yaşını qızının yaşına bölsək, qalıq neçə olar? Ananın, hələ ananın yaşını tapım nənə. Burada mənə cəmi verib. Deyir, ananın yaşını qızın yaşına bölsək, hələ bir ananın qızın yaşını tapaq da. Əgər bizdən ana böyük olur, qız, ana. Əgər ananın yaşını istəyirsə, nə inirsən? Verilən ədədləri topla böl 2-yə. Bax, ən əsan üsulu. Niyə görə? Çünki həm yaşların cəmi verib, həm fərqin verib. Həm cəm söhbətin, həm fərq söhbətin istəyirsə, böyüyün istəyirsə, topla böl 2-yə, yəni 45, üstə gələk 19, böl 2-yə, 45-lə 19 eləyir, 64, 2-yə böləndə 32. Deməli, ananın 32 yaşı var. Qız balaca olduğuna görə çıxırıq. 45 çıxaq 19, böl 2-yə. Bu da eləyir nə qədər? 45-dən 19-un çıxanda qalır 26, düzdür. Hə, 26. 26 2-yə böləndə 13. Başa düşdünüz. Həmişə yadınızda saxlayın. Bax, belə bir məsələlər verir. Deyir ki, məsələn, ən böyük ədədə ta. Ən böyük ədədə deyəndə həmin dəqiqə topla böl 2-yə. Ən kiçik deyəndə həmin dəqiqə çıx böl 2-yə. Çünki həm cəm söhbətini eləyib, həm fərq söhbətini ona görə. İndi mənə deyir ki, ananın yaşını, qızının yaşına bölsək, qalıq neçə alınır? Yəni, nə edəcəm? 32-ni böləcəm 13-ə. 32-ni 13-ə böləndə düşür 2 dəfə, düzdür, belə bölək də. 2 dəfə 26. Bu da eləyir 6. Qalıq nə qədər qalır? 6. Görək, 6 cavabı var. Bəli, var. Cavab eləyir nə? Beybəndə. Sonra, baba ilə nəvənin yaşları cəmi 58, fərqi isə 52-dir. Babanın yaşı nəvənin yaşına bölsək, qalıq neçə alınar? Bax, bir yaxşı mən, həm cəmi söhbətini eləyib, həm fərqi. Deməli, nəyə edəcək? Həmin dəqiqə topla böl 2. 58, 52-nin cəmi neçə eləyir? 110. Düzdür.
110. 110-u böləm 2-yə. Babanın yaşını tapıram. Baba tapıram 55. Bəs nəvən? Nəvənin də fərqinə. 58-dən 52-sini çıxanda 6, 6 2-yə bölürük. O da düşür 3. Tapdıq ki, deməli, nəvə 3 yaşındadır, baba 55 yaşındadır. Mənə deyir, babanın yaşı, nəvənin yaşına bölsək, qalıq və qismətin fərqi neçə olar? Qalıq və qisməti. Bilmirəm, hələ 55-i bölüm 3-ə qalıqla qismət tapım. 55-i 3-ə böləndə düşür bir dəfə. 5-i 3-ə böləm, düşür bir dəfə. Olur 3. Düzdür. Burada qalır 25. 25-in üçündə 3, 8 dəfə. 8 üçün eləyir 24. Deməli, qalıq qalır 1. Naxtamam, qismət olur 18. Mənə nə istəyirdi? Deyir ki, qalıq və qismətin fərqi neçə olur? Nə edəcəm? 18-in 1-ini çıxacam. O da eləyəcək 17. Gördünüz? Yəni, çətin deyil. Burada da deyir ki, cəminin bölünməsindən alınan qalığı tapın. Deməli, burada nə edirsən? Burada vurma deyil, toplamadır, düzdür. Toplayanda nə edirsən? Bizə 4-ə bölünmə əlaməti necə idi? Son 2 rəqəmi 4-ə bölünürsə, həmin ədəd 4-ə bölünür. Həmin rəqi nə edəcək? 88 ilə 99-u toplayırsan. Çünki mənə son 2 rəqəmi lazımdır, düzdür. 88, üstəq elə 99. 7, bu da eləyəcək 187, düzdür. Aha, mənə 4-ə bölünməsindən demir, mənə 87 lazımdır, heç o 1 də lazım deyil. 87 bölsən 4-ə, 8-in içində 2 dəfə, düzdür, 8, 7-in içində nə qədər olacaq? 3 dəfə, 2 dəfə, 2 dəfə yox, 1 dəfə. Biri 4-ə böləndə, vuranda 4, 7-də 4-ün çıxanda eləyir 3. Məlumlə, sadəcə 5-ə işləyə bilir. Məlumə, nə olub, çaşır. Deməli, qalıq neçə elədi? 3. Deməli, nəyə nədir? 2 dənəsini götürür. Çünki 4-ə bölünmə əlaməsində ikisi lazım idi axı. 88-dən 99-u toplayırsan, bölürsən 4-ə. Deyir ki, 2 bacının yaşları fərqi... Hə, telefon yenə qızıb, birazdan ardını çəkib atacam.